İngiltərəli keçmiş kəşfiyyatçı Christopher Steele Rusiya prezidenti Vladimir Putin ilə bağlı diqqət çəkən iddialar səsləndirib. Unikal xəbər verir ki, BBC Radio 4-də danışan Steele Putinin səhhətinin günü-gündən pisləşdiyini iddia edib. Onun sözlərinə görə Rusiya liderinin cəmi bir neçə ay ömrü qalıb. Mən Putinin 3-6 aydan çox vəzifədə qalacağına inanmıram. Çünki xəstəlik onun həyatına son qoyacaq. Putinin səhhətinin pisləşdiyini göstərən əlamətlər göz qabağındadır. Son həftələrdə Putinin səhhəti ilə bağlı iddialar tez-tez gündəmə gəlir və bəzi mənbələr Rusiya rəhbərinin xərçəng və ya Parkinson xəstəsi olduğunu iddia edir.